Qonağımız Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin Himayəçilər Şurasının sədri Elnur Əliyevdir. Buyurun, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Salamlayırıq sizi. Biz yerimizi sizinlə dəyişəcəyik və bu ilə də bərabər sizə suallarımızı ünvanlayacaq. 2021-ci ilin Nizami Gəncəvi ili olması bütün Azərbaycanları, dünya Azərbaycanlarını belə sevindirdi və istərdim ki, siz öz təəssüratlarınızı bizimlə bərabər bölüşəsiniz və sizə ünvanlayacağımız suallarımız çoxdur. Çünki 2021-ci ilin İlk ayının 8-ci günündeyim. Hələ qarşıda aylarımız, günlərimiz var ki, məhz Nizami Gəncəvi ilə bağlı layihələr həyata keçiriləcək. Bax, bütün bu ətrafda bizə məlumat verir, zəhmət olmasın. İlk növbədə təşəkkür edirəm dəvətinizə görə. Xoş gəlmişsiniz. Biz üçün təbii ki, 2021-ci ilin Nizami Gəncəvi ili elan edilməsi fövqəladə bir haldır, fövqəladə bir hadisədir Nizami Gəncəvi mərkəzi olaraq. Biz 2012-ci ildən Cənab Prezidentin təşəbbüsü və dəstəyi ilə fəaliyyət göstəririk və əsas məqsədimiz Nizami Gəncəvinin fövqəladə olmasını dünyaya göstərməkdir. Yəni, Nizami Gəncəvi bilirsiniz ki, 12-ci əsrdə yaşanmış bir mütəfəkkirdir və onu digər mütəfəkkirlərdən, ümumiyyətlə, şairlərdən fərqləndirən cəhətlərin ən əsası odur ki, onun ensiklopedik bir yanaşması var insanlığa. Və ilk dəfədə olaraq 12-ci əsrdə bu insanlığın kamil insan haqqında yazır, kamil insan cəmiyyəti haqqında yazır. Yəni, əslində, humanist ideyaların çox təməlini qoyur, hansı ki, Avropa ümumiyyətlə qərb fəlsəfə fikri buna ancaq 19-cu əsrdə gəlir. Və ona görə də əslində, bu hadisənin Azərbaycanda 12-ci əsrdə baş verməsi, yəni humanist ideyanın formalaşdırılması, təbii ki, Nizaminin dahilini göstərir. Eyni zamanda isə bu Azərbaycan fəlsəfi fikrini göstərir, Azərbaycan mədəniyyətini göstərir və biz Nizamini nə qədər çox təbliğ etsək olduğu kimi, yəni dərinliyini, fikirlərin dərinliyini, əslində biz Azərbaycan xalqını təbliğ edirik, Azərbaycanın mədəniyyətini. Bugün məsəl üçün biz danışırıq ki, Azərbaycan multikultural cəmiyyətdir, Azərbaycan tolerant cəmiyyətdir, amma bunun əsasları necədir? Bizə heç kim gəlib Azərbaycanda təlim keçmir, multikulturalitet üzrə, tolerantlıq üzrə, amma bu bizim DNA-dədir, bu bizim genlərimizdədir, bu biz istəməsək də belədir. Çünki bizim tərbiyəmiz, demək olar ki, Nizami Gəncəvidən gələn bir iz üzərində qurulub və bu təbii bir prosesdir. Ona görə Azərbaycanda heç bir, məsələ üçün, dini ayrılıq, milli ayrılıq yoxdur. Və biz əslində bir Azərbaycanlı olaraq bunu təbii qəbul edirik və əslində Nizami Gəncəvinin dahiliyinin bir nöqtəsi də odur ki, Nizami Gəncəvi bunları öz şəhərindən kənar getməmiş edir. Bilirsiniz, Gəncədən çıxmamış, bəlli bir faktdır və məsələn, Xəmsəyə baxsaq, Xəmsə özü bir möcüzədir. Çünki Xəmsə Nizami Gəncəvi Gəncədə oturaraq o vaxt ki, dünyanın, bəlli dünyanın 100%-ni bəhədə əhatə edib. Yunanistan haqqında yazır, Çin haqqında yazır, Ruslar haqqında yazır. Hindistan haqqında yazır, təbii ki, Orta Asiya, Orta Şərq haqqında yazır və bunları bir araya gətirir. Nizaminin məsələ üçün dahiliklərindən biri odur ki, o tarixdə görüşməmiş şəxsiyyətləri bir yerə gətirir, görüşdürür. Nişabə ilə İskəndəri məsələ üçün. Və bunlarla da, bu görüşmələrlə də, bu misallarla da o insanlığın necə olmasını yazır, ədalətin necə olmasını yazır. Məsələ üçün, dünyada bəlli bir faktdır ki, Nizaminin əsas prinsiplərindən biri ədalətdir, sülhdür, dürüstlükdür. Və biz Nizami Gəncəvi mərkəzi olaraq da bu prinsipləri, bu dəyərləri yayırıq dünyaya. Və belə bir deyim də var, deyirlər ki, hər zaman xeyir şər üzərində qələbə çalacaq və bunun da bariz nümunəsi elə dahi Nizaminin yaratdığı xeyir və şərdir ki, məhz burada biz o incəlikləri gördük ki, düşdüyü vəziyyətlər və xeyirin şər üzərində qələbəsidir ki, yəni bu il ərzində layihələr həyata keçiriləcək və sizin sadaladığınız bu missiyaların hər biri yerinə yetiriləcək. Mənə gəlir ki, bu bir il ərzində biz o qədər sürətlə çalışmalıyıq ki, bütün bu fikirlərin hər birini həm Azərbaycan, Azərbaycanla bərabər bütün dünyaya da çatdıraq. Həmçinin qarşımızda da bir pandemiya var ki, bunu da nəzərə alaraq, amma biz öz missiyamızı layiqincə yerinə yetirəcəkdirmi? Bəli, bəli, təbii ki, əslində dediyim kimi, yəni bizim əsas məqsədimiz, biz Azərbaycanlı olaraq bir ortalama Nizami Gəncəvi anlayışı var hər birimizdə. Və dediyim kimi, biz bunu normal qəbul edirik. Ancaq bizim Nizami Gəncəvi mərkəzi olaraq biz istəyirik ki, bizi dünya anlasın. Nizami Gəncəvinin dünya anlayanda bizi anlayır. Çünki əslində dediyim ki, Nizami Gəncəvinin yaradıcılığın əsas qayəsi insanpərvərlikdir. Bəli, humanizm. Humanizm. Əslində hər bir Azərbaycanlıda Nizamidən bir damcı var. Və biz bunu izah eləməklə bilirsiniz, yəni ümumiyyətlə Azərbaycanda bir insanlığa anlayış bir ruhu var. Biz təmimi olaraq, biz hamımız Azərbaycanlıyıq, biz heç birindən, hətta ermənini belə bağışlamağa hazırlıq ki, səhvini başa düşsün. Dəli. Bilirsiniz, yəni bu çox fəvqəladə bir mövqeydir.
Bunun mövqeyin formalaşdırılması üçün əsrlər lazım olub. Əsrlər və Nizami Gəncəvi kimi dahi. Əfsuslar olsun ki, hər bir millətin Nizami Gəncəvisi olmayıb. Problem də bundadır. Biz inanırıq ki, hər bir millətin Nizami Gəncəvisi olsaydı, bu dünya bir sülh bir yer olardı, anlayış bir yer olardı və ya insanpərvərlik bir yer olardı. Və biz də bundan paylaşmaq istəyirik. Və biz bundan paylaşmaq istəyirik və edirik də. Bizim bilirsiniz ki, üzvlərimiz sabiq dövlət başçılarıdır, hökumət başçılarıdır və onlar Nizami Gəncəvinin müdrikliyi arxasında, ətrafında birləşib və təbii ki, bunun prosesin baş verməsinin əsas səbəbi bizim cənab prezidentin nüfuzudur. Və onun məhz təşəbbüsü olaraq bu insanlar bizim mərkəz ətrafında birləşib, ora üzv olublar. Bunlar dediyim kimi çox nüfuzlu insanlardır. Bizim üzvlərdən başqa bizim dost anlayışımız var. Onlar da dünya səviyyəli mütəxəssislərdir, Nobel laureatlarıdır. Biz bunları öz tədbirlərimizə cəlb edirik və müxtəlif mövzular üzrə, məsələn, keçən il daha çox onlayn tədbirlər keçirdik və COVID-ə pandemiya həsr elədik, BMT ilə əməkdaşlıq elədik və təbii ki, keçən ilin əksər hissəsi bizim bu Tovuz hadisələrindən başlayaraq, sonra da sentyabrın 27-sindən başlayaraq bu torpaqlarımız azad edilmə prosesinə həsr olundu. Və biz orada da əslində Azərbaycan mövqeyinlə bərabər hətta beynəlxalq hüququ müdafiə edirdik və bir çox bəyanatlar verdik, yəni beynəlxalq hüququn dəstəkləyərək Azərbaycanın mövqeyini dəstəklədik və bunu biz dediyim kimi üzvlərimizin adına elədik. Üzvlərimiz bu bəyanatları verirdi. Yəni Azərbaycana heç bir bağlantısı olmayan, sadəcə olaraq ideyaya inanan, ədalətə inanan, dürüstlüyə inan insanlar bu Nizami Gəncəvi mərkəzi ətrafında birləşib. Və bunlar da dünya səs saldılar ki, nə baş verir? Məsələn, biz keçən il bu 44 gün ərzində bizim çox vacib bir kampaniyalarımızdan biri Nizami Gəncəvi şəhərini qoruyaq kampaniyası oldu. Və biz hətta birinci raket düşəndə biz ora getdik və ikinci raket düşəndə o şəhərdə idik. Yəni, bu talaşı gördük, bu necə deyək, hücumu gördük və bunu canlı olaraq da öz üzvlərimizə, yəni beynəlxalq heç hansı Bakıda deyil, biz onlara bunu paylaşdıq və təbii ki, bu başqa bir mesaj gətirir. Çünki onların əksəriyyəti Gəncədə olub, onlar anlayırlar Gəncə hardadır, cəbhə xətti hardaydı. Və demək istəyirəm ki, Nizami Gəncəvi olaraq biz əslində ədalətin tərəfindəyik və bununla çox asanlıqla da, yəni biz mən deyəndə bu beynəlxalq ekspertlər, beynəlxalq insanlar və bunlar çox rahatlıq Azərbaycanın tərəfindədirlər. Bunlar BMT-nin beynəlxalq hüququn tərəfində, çünki Nizami zaten bunu tələb edir. Nizami deyir ki, bəli, dünya ədalətli dünya haqq üzərində qurulmalıdır. Bəli, əslində təbliğatdan da çox şey asılıdır. Çünki sizin də vurguladığınız kimi Azərbaycanla heç bir bağı olmayan insanların belə düşünməsi, əlbəttə sizin gördüyünüz işlər və elə canlı şahidə olduğunuz məsələləri düzgün şəkildə, həqiqi şəkildə çatdırmağınızdır ki, və elə İlnurun da vurguladığı kimi bu il ərzində də Nizami Gəncəvini təkcə həmin şəxslərə deyil, bütün dünyaya tanıtmaq və bizim genimizin hardan gəldiyi, kimlərdən gəldiyini bütün tədbirlər vasitəsilə hətta onlayn şəkildə belə çatdırmaq düşünürəm ki, böyük məsuliyyət üzərimizə düşür. Bəli, bu il bizim əsas məqsədlərimizdən biri də yəni erməni təcavüzün nəticələrini elan etmək. Bəli. Abidələr üzrə yəni bu insandan uzaq, normal qonşuluqdan uzaq bir məmulat görüblər bunlar. Yəni hamı bizi nəsə ittiham eləyir. Hansısa abidələr, insanlar məsələn biz izah eləmək istəyirik ki, bu abidə ermənindən çox bizim abidəmizdir. Biz özümüz xristiyan bir tariximiz olub. Biz öz tariximizi inkar eləmirik. Bu Azərbaycanın böyüklüyü bundadır. Biz müxtəlif mərhələlərdən keçmişik. Biz üçün xristiyan və ya başqa dinlər başqa ölkədən gəlmə bir şey deyil. Biz bunu yaşamışıq tarix olaraq. Və Nizami Gəncəvi bunu göstərir. Yəni Nizami Gəncəvi dinlər arasında danışır. Dediyim kimi, məsəl üçün 7 gözəllə müxtəlif millətləri bir araya gətirir. Və onları hörmət göstərir. Onların özəlliyini göstərir. Yəni və necə deyim, multikulturalizmin əslində əsasını göstərir. İskəndərnamə, məsəl üçün, bəlli bir fakt İskəndərnamə, İskəndər tarixən başqa zamanda yaşanmış, müsülman olmamış və Nizami Gəncəvi biz bilirik ki, müsülman bir şeyx olmuş, hətta bugün də Nizami Gəncədə şeyx olaraq xitab olunur. Amma Nizami 5 əsərdən birini qeyri-müsülman, başqa coğrafiyada yaşayan, başqa bir insana həsr edir. Siz insanın böyüklüyünə baxın, yəni rahatlığına baxın, əhatə dairəsinə baxın. Və biz də ki, izah eləmək istəyirik ki, biz Azərbaycanın da olaraq bu tərbiyə üzrə qurulmuşuq. Mədəniyyətimiz belədir, biz rahatıq. Biz bu bölgə bizim bölgədir. Biz burada yaşamışıq, biz burada yaratmışıq, əcdadlarımız burada olub. Və biz bura rahat yanaşırıq, biz burada hamını yerləşdirə bilərik. Tək ki, hamı öz yerini bilsin.
Mənə gəlir ki, bu ilə həm də imkan verəcək ki, biz Nizami Gəncəvini daha da dərindən araşdıraq və daha dərindən öyrənək və daha dərindən bilinməyən məqamları üzərə çıxaraq. Çünki il ərzində, yəni 365 gün, 366 gün ərzində bunu etməyə kifayət qədər imkanlarımız var ki, bu sahədə də bir çox layihələr həyata keçiriləcək və sizin mərkəz olaraq ilk növbədə düşündüyünüz hər hansı bir layihə var mı? Bunu açıqlaya bilərsinizmi bizə? Bəli, bəli. Əslində dediyim kimi bizim bu əsas məqsədimiz budur. Yəni Nizamini tanıtmaqla Azərbaycanı tanıdıq. Çünki fövqəladə insanı tanıtmaqla və bunu dünya tanıyır, bilir. Mən sizə bir söz demək istəyirəm ki, bizim ətrafımızda beynəlxalq üzrə nizami şünaslar da var, ekspertlər də var. Yəni Azərbaycanlı olmayan və onlar Nizamini oxuyaraq tanıyır. Yəni biz Nizamini ənənə ilə tanıyırıqsa, bir Azərbaycanlı olaraq avtomatik belə də bir qaydalar. Onlar oxuyaraq tanıyır və onlar Nizamiyə valeh olublar. Çünki onlar Nizami ilə bərabər bunlar başqalarını da oxuyublar. Və onların yetkil rəyi odur ki, bu insan ensiklopedik bir insanlığa dair ensiklopedik bir yanaşması var. İnsan cəmiyyətinə bir ensiklopedik yanaşması var. Təbii ki, bizim də bunu nümayiş etdirmək istəyirik. Məsəl üçün, bizim bu il yekunlaşdıracağımız bir layihə var. Bu Nizaminin böyüklüyünü göstərir. Bu, Nizaminin xəmsəsi üzrə yazılmış miniatürlərin toplumudur. Və bu xəmsələr çox maraqlıdır ki, müxtəlif əsrlərdə yazılıb. Və məsəl üçün, bu çox, bəlkə də Azərbaycanlı, orta Azərbaycanlı bunu bilmir. 19-cu əsrin əvvəllərinə qədər bu müsəlman coğrafiyasında hər bir hökmdar, hər bir söz sahibi, hətta böyük bir mülk sahibi özünə bir borc bilib ki, öz kitabxanasında şəxsi Nizaminin xəmsəsi olsun. Həmən 12-ci əsrdə yaşamış, bu ondan 6 əsr sonra gəlib. Amma dahiliyə baxın, insanın fikir gücünə baxın ki, bu bəlli bir, indi o kitablarla yanaşı istəyib ki, öz kitabxanasında Nizaminin xəmsəsi olub. Və bunun varından asılı olaraq bu xəmsəni miniatürlü sifariş eləyib. Və bugünə də bizə təsəvvür edin 150-yə yaxın dünya üzrə artıq bugün səfərlənib, müxtəlif məsələ üçün muzeylərdə, kitabxanalarda Nizaminin miniatürlə işlənmiş xəmsələri var. Və bu da, yenə deyirəm, bu özü özlüyündə bir dəhşətli bir faktdır. Yəni təsəvvür edin 12-ci əsrdə yaşamış bir insanın kimsə hətta 13-cü əsrdə, 15-ci əsrdə gəlib deyir ki, mən bu şəxsiyyətin kitabını öz kitabxanamda və sifarişlə istəyirəm. Və bu da nəyə göstərilmiş? Yəni bu insanın mövqeyini göstərilmiş. Yəni bu belə eləməklə göstərir ki, mən cəmiyyətdə nə bir mövqeyim var, bilirsiniz? Və biz bu il məsələn bizim layihəmiz biri budur. Biz dünyanın müxtəlif 20 müxtəlif muzey və kitabxanalarından bu xəmsələri bir araya gətiririk, miniatür şəklində. Və bunlar xüsusi bir iş tələb edir. Çünki biz kitabı miniatürə həsr etdiyimizə görə bu xüsusi bir çəkiliş tələb edir. Çünki miniatür görsəniz. Bu miniatürlər Nizaminin təqvid əhvalatlarını ifadə edir. Məsəl üçün, həm Xosrov Şirindən, İskəndərdən müxtəlif bir səhnələrdir. Və biz bunu bir araya gətiririk. Təsəvvür edin, biz Metropolitan, Rusiya kitabxanaları muzeylərindən, Amerika, Avropa, yəni müxtəlif şəxsi kolleksiyalardan əlaqələr saxlayaraq, təsəvvür edin, yəni bunları biz bir araya gətiririk və bu məncə çox belə deyim, fövqəladə bir kitab olacaq. Bu Nizaminin bir növ xəmsəsinin ensiklopediyası olacaq. Və orada da yəni bu özü özlüyündə bir dahilikdir. Məsələn üçün digər bizim layihələrimizdən biri Nizami gənclərə böyük bir rol oynayır. Gənclərin tərbiyəsi. Və bizim bir layihəmiz var, Nizami Gəncəvi gənc dostları. Və bunun məqsədi nədir? Bu eyni zamanda bizə təbii ki, yəni biz məsəl üçün əksədimiz bir odur ki, biz Nizami Gəncəvi beynəlxalq səviyyədə sahib çıxaq. Bəli. Amma biz ilk növbədə ona özümüz sahib çıxmalıyıq. Azərbaycan tam şəkildə. Bilirsiniz? Və bunun da tam şəkildə sahib çıxmağı nədir? Nizamini düzgün təqdim eləmək. Yəni biz fikirləşirik, təbii ki, hamı bir nəfəsə oturub xəmsənə oturmaz. Biz Nizaminin irsinin daha anlaşılır, daha bir də əlçatan eləmək istəyirik. Və müasir şəkildə. Düşünürəm ki, tədbirlər çox olacaq, layihələr çox olacaq və biz də bunları işıqlandıracaq hər birini hal-hazırda hazırlanmamış olsa belə. Və il ərzində çox vaxtımız var və bu layihələr sizə arz edirik. Təşəkkür edirik gəldiyiniz üçün. Biz burada söhbətimizi yekunlaşdırırıq, amma siz bizə söz verirsiniz, biz sizə söz veririk ki, mütəmadi olaraq sizinlə görüşəcəyik. Bunu biz borc kimi eləyəcəyik. Siz onu rahat olun. Xatırladaq ki, qonağımız Nizami Gəncəvi Beynəlxalq Mərkəzinin Himayəçilər Şurasının sədri Elnur Əli. Evidir. Çox maraqlı danışdıq və sizə təşəkkürümü bildirmək istəyirəm. Yenidən sizinlə bərabər görüşəcəyik və bilirsiniz ki, Nizami Gəncəvinin yazdığı bir çox qəzəllərə bəstələnən mahnılar var ki, bu dəqiqə bütün bizim sənətkarlarımız bunu ifa edirlər. Hətta Azərbaycanın mədəniyyət paytaxtı elan olunmuş Şuşada da ilk dəfə azad olunandan sonra xalq artisti Samir Cəfər
Əsmərovun ifasında da məhz Nizami Gəncəvinin sözlərinə olan gözəl bir nəğmə ifa olundu. Hal-hazırda isə Azərbaycan Respublikasının əməkdar artisti Afaq xanım bizə Sənsiz romansını ifa edəcək. Böyük məmnuniyyətlə istərdim ki, dinləyəsiniz və bu ifanın ardınca biz sizinlə sağollaşaq. Təşəkkürlər, çox sağ olun. Afaq xanım, bir daha sizi dəvət edirik və bilirik ki, repertuarınıza yeni daxil olmuş bu gözəl nəğmə çox maraqla qarşılanacaq və sizin istedadınıza da belə deyil. Böyük məmnuniyyətlə bu şah əsəri istərdik dinləyək. Buyurun. Sen sensin,
Azərbaycan Respublikasının əməkdar artisti Afaq xanım Abbasova. Təşəkkürlər, minnətdarım gözəl ifalarınıza görə. Var olun. Yenidən bu cür gözəl nəğmələrlə sizi gözləyəcək səhər çağında. Çünki sizin gözəl ifalarınız bu sənətin yaşaması üçün bir təkandır. Və gənclər də baxırlar, tələbələriniz də var ki, baxırlar. Və əlbəttə ki, bu ənənəni yaşatmalıdırlar. Çox sağ olun. Çox təşəkkür edirik. Çox sağ olun, gəldiniz.